Real'dasız. COVID-19'un müalicəsi və diagnostikası üzrə metodiki vəsait təqdim olundu və bununla bağlı elmi simpozium keçirildi. Ümumiyyətlə, bu metodik vəsaitlə bağlı və COVID-19'la mübarizə tədbirləri ilə bağlı ətraflı sualımıza təbibin idarə heyətinin sədri Vüqar Qurbanov cavablandıracaq. Hoş gördük Vüqar müəllim. Yeni metodik vəsait təqdim olundu. Ümumiyyətlə, COVID-lə mübarizə çərçivəsində bu kimi tədbirlərin nə kimi əhəmiyyəti var və nə kimi yeniliklər var? Bilirsiniz ki, artık 2020-ci ildən, artık 2 ilə yaxındır ki, Azərbaycanda pandemiyaya qarşı mübarizə tədbirləri həyata keçirilir. Və bu tədbirlərin sayəsində Azərbaycan Respublikamız dünya ölkələri arasında nümunəvi addımlar atan və bu mübarizəyə nümunəvi işlər görən ölkələr sırasındadır. Və bugünkü tədbirdə COVID-19 dövründə həkimlərimizin və tibb işçilərimizin bu sahədə göstərdiyi xidmətlərin bir təzahürüdür. Yəni, bu xidməti göstərmiş tibb işçilərimiz, həkimlərimiz, elmi işçilərimiz artıq COVID-19'un diagnostikası ilə bağlı, müalicəsi ilə bağlı metodik vəsait hazırlayıblar. Bu, Gömrü Hospitalı tərəfindən hazırlanan bir metodik vəsaitdir. Bundan başqa Səhiyyə Nazirliyi, təbib tərəfindən hazırlanan metodik vəsaitlər var ki, COVID-19'un mübarizə çərçivəsində bu metodik vəsaitləri istifadə olunub. Və bunların hər birinin cəmləşdiyi bir nöqtə odur ki, Azərbaycan Respublikasında COVID-19'a yoluxmuş hər bir vətəndaşımızın müalicəsi, diagnostikası ən üst səviyyədə, ən keyfiyyətli şəkildə həyata keçirilsin. Vətəndaşlarımız yoluxmuş, bu xəstəliyə yoluxmuş vətəndaşlarımız tez müddətə müalicə olunsun və evə sağlam şəkildə dönə bilsinlər. COVID-19'la bağlı hazırki durumu necə qiymətləndirirsiniz və mübarizə tədbirlərinin davamı olaraq nə kimi tədbirlər nəzərdə tutulur? Hal-hazırda bilirsiniz ki, ölkə üzrə yəni kifayət qədər vaksinasiya addımları həyata keçirilir. Vətəndaşlarımızın çox böyük hissəsi artıq vaksinasiya olunub. COVID-19 müəssisələri tam hazırlıqlı şəkildədir. Yəni tibb müəssisələrimiz tam hazırlıqlı şəkildədir, hansı ki, xidmət göstərir. Və son dövrlərdə də bu müəssisələrin artıq normal digər COVID-19'dan kənar tibbi xidmətlərin göstərilməsi üçün təbib tabiçiliyində və digər məsələlər artıq cəlb olunub. Və ona görə də hər COVID-19'la mübarizə çərçivəsində tibb məsələləri ilə və ölkə üzrə dönmü vəziyyət nəzarət altındadır. Ciddi bir sıxıntımız yoxdur. Tibb məsələlərimizdə kifayət qədər yerlər var. Ambulator şəkildə müalicə olan, yəni evdə müalicə olan xəstələrimizdə ciddi nəzarət var. Vaksinasiya prosesi də eyni qaydada davam edir və ümumi vəziyyət nəzarət altındadır. Çox sağ olun ətraflı məlumat üçün. Bəli, COVID-19'la bağlı mübarizə tədbirləri davam edir. Bu metodiki vəsaitdə COVID-19'la mübarizədə yeni bir töhfə olacaq. Hələlik isə bizim çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Realda qalın.